Salam Elvar Bey, hoş gördük. Əvvəlcə özünüzü təqdim edin. Siz bildiyimizə görə yapıcı olmuşsunuz, son hadisələrə görə yapıdan istifa vermişsiniz. Amma mən sizi biraz da əvvəldən tanıyıram. Yəni yapıcı kimi bundan əvvəldə xeyli müraciətiniz olub. Həm yapın sədri kimi, yap partiyasının sədri İlham Əliyevə, həm də ölkə başçısı kimi. Oradan başlayardı. Mənim müraciətlərim həmişə olubdur, haqsızlıqlar olanda olubdur. Ümumiyyətlə, konkret olaraq mənim ən çox müraciətlərim olubdur. Müsavat Partiyasının üzvü, Milli Şura Koordinasiya Mərkəzinin üzvü Topik Yaqublunun şərlənərək həbs olunması dövründə bununla bağlı mənim sosial şəbəkələrdə də və digər vasitələrlə müraciətlərim olmuşdu. Hətta prezidentin də saytında mən girmişdim, müraciət eləmişdim və səhv eləmirəmsə, hansısa mətbuat orqanına da bu barədə müraciətim olmuşdu. Bəs son atdığınız addım, yapdan istifa verməyinizlə bağlı qərarınız nəyə görə oldu? Qərarım ona görə oldu ki, bilirsiniz, bu ölkədə yaşayıram da, bu ölkənin vətəndaşıyam. Bu ölkənin vətəndaşıyam, məsələn, insanların şərlənməsi, insanların günahsız həbs olunması, mən özüm də o həyatı yaşamışam, ona görə onu mən qəbul eləmirəm. Yaşamasam da belə, təbiiyyətcə mən haqsızlığı qəbul eləyən adam deyiləm, ədalətsizliklə barışmağı bacarmıram və ona da cəhd eləməmişəm ki, nəyəsə mən göz yumam. Sonuncu dəfə, deməli, Cəmil Həsənlinin, Milli Şuranın sədri, Profesor Cəmil Həsənlinin ailəsinə qarşı baş verən o əxlaqsızlıqlı, o təxribatla bağlı mən konkret olaraq qərara gəldim ki, bu partiyadan istifa verim. Çünki partiyanın üzvləri var, partiya iqtidarda olan hakim partiyadır və əksəriyyəti də dövlət hakimiyyət orqanlarında təmsil olunurlar. Və bu insanların heç birinin bu kimi tərbiyəsiz bir belə bir videonun yayılmasına, yəni belə bir tərbiyəsizliyin təbliğinə münasibət bildirilmədi. Və təbii ki, mən özümü orada görə bilməzdim. Bununla bağlı da qərar qəbul elədim və onu da sosial şəbəkələr vasitəsilə ictimailəşdirdim və partiya rəhbərliyinə də müraciət elədim ki, yəni mən bu şeylərlə barışa bilmirəm, qəbul eləyə bilmirəm, ona görə də mən bu partiyadan istifa verirəm. Bundan sonra, yəni şəxsən mənim üçün gözlənilən idi və dünən də məlum oldu ki, sizə qarşı yeni kampaniya başlanıb, siz özünüz bu barədə açıqlama vermişsiniz ki, haradansa zəng ediblər, sizə cinayət işi açılması ilə bağlı məlumat verilib. Bu məsələyə biraz da qayıdacağım. Yəni, bu dərhal, yəni bu reaksiya dərhal ondan əvvəl də olmuşdu. Xahiş edirəm, yəni bu dünənki zəng barəsində deyərsiniz. Zəng kimdən gəlmişdi, nə deyiblər o barədə? Ümumiyyətlə, bu təhdiddir, təqibdir. Mən bununla yaşayıram, 2007-ci ildən yaşayıram. Amma o qədər də əhəmiyyət verməmişəm. Nəyə görə? Çünki mənim həmişə fikirlərim olur. Məni tanıyanlar da bilir, ətrafımda olan insanlar da bilir. Və çox vaxtı da mənə, hətta öz yaxınlarım da deyiblər ki, fikri kəskin bildirirsən. Mən əslində kəskin bildirmirəm. Mən olan hadisəni olduğu kimi düzgün təsvir etmə imkanım var. Mən də onun olduğu kimi deyirəm. Bu sonuncu mənim Yeni Azərbaycan Partiyasından istifa verməyimlə bağlı olandan sonra mənə müxtəlif yerlərdən zənglər, təzyiqlər, hədə qorxular, nə bilim, şəxsiyyətmə güyə öz aləmlərində şəxsiyyətmə toxuna biləcək nəsə deyiblər. Əhəmiyyət verməmişəm, çünki mən haqqın yolundayam, mən düz yoldayam. Yeni Azərbaycan Partiyasından başqa heç bir partiyanın üzvü olmamışam, müxalifətdə olmamışam. Mən həmişə demişəm, sosial şəbəkələrdə yazışanda, yazılarımda da demişəm, insanlarla görüşümdə də demişəm ki, mən tənqidi fikir adamıyam, mən tənqidçiyəm, mən tənqidi yanaşıram hər şeyə. Və mən öz kəskin olaraq fikrimi bildirmişəm. Bununla bağlı təzyiqlər var idi. Təxminən 2 gün bundan qabaq mənə zəng gəlmişdi, Amerika nömrəsi idi. Zəng gəlmişdi, hədələdilər ki, nə bilim,
evlatlarım var. Nə bilim, yolla gedərsən, qəflətən sənin maşın vura bilər. Dedim, bəli, Güləliyevi də vurdular. Ola bilər, mən sığortalanmamışam, mənim heç bir sığortam yoxdur. Vətəndaş kimi sığortam yoxdur. Vətəndaş kimi haqqım yoxdur. İnsan kimi hüquqlarım yoxdur. Mən bunu bilirəm və nə etdiyimi də bilirəm. Ona görə bunlar mənim üçün təcrübəli deyildi. Dünən görüşüm var idi, bir tanınmış bir ictimai fəalla görüşməli idim. Kitab var idi, o kitabı götürməyə. Mənə zəng gəldi Səbali Polis İdarəsindən. Salam verdi, mən də salamlaşdım. Kef məhvalımı soruşdu və qayıtdı ki, bəs sizin barədə cinayət işi var. Dedim, nə ilə bağlıdır? Dedilər, 2016-cı ildə sən Gürcüstanda kommersiya fəaliyyəti ilə məşğul olanda orada kimdənsə iş gördüyüm adam, birgə fəaliyyət göstərdiyimiz, sahibkarlıq fəaliyyəti göstərdiyimiz, kommersiya fəaliyyəti göstərdiyimiz adam məndən şikayət edib. 2021-ci ildir. Əvvəla o məsələlərə baxılıbdır. O məsələlərə baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində istintaq aparılıbdır. Mən çağırıblar, məndən xahiş ediblər ki, yazmayım, ictimailəşdirməyim. Bir səhv də olub, üzr istəyiblər, rayon prokuroru səviyyəsində. Polis idarəsinin rəisi məni çağırıb, Cavid müəllim. Dəfələrlə mənlə söhbət edib ki, müəllim, üzrlü sayın, belə şeylər olur. İstintaq şöbəsinin rəisi barəsində cinayət işi başlanılıbdır. O işi başlayan Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşı olan bir generalın oğlu, Səbali Polis İdarəsində müstəntiq işləyib, Vüqar Abbasov, o başlayıbdır. Qarşı tərəflərlə əlaqəyə girib, fikirləşiblər ki, mənim pulum var, bizneslə məşğulam Tiflisdə, Gürcüstanda və məndən pul almaq olar. Tbilisi şəhərində ABŞ səfirliyinin səfirliyi ilə üzbəüz McDonald's belə deyək, əyləncə mərkəzinin yanında 4 mərtəbəli binanın tikintisini adam yarımçıq qoyub, 70%-in işini görəndən sonra yarımçıq qoyub ki, mən nəzərdə tutduğum xeyri görə bilmirəm, çıxıb gəlibdir. Və fikirləşiblər burada ki, mənə qarşı nə edə bilərlər və cinayət işi başlayıblar ki, güya mən pul almışam, pul yemişəm. Sən də pul qoymuşsan, mən də pul qoymuşam. İşi yarımçıq qoyub çıxmışsan, dövlətin təhvil təslim aktı var. Onu da gətirib istintaqa təqdim eləmişəm. Nə qədər ziyan qalıb, o ziyanı da mən ödəmişəm. İndi təzədən bəhanə eləmək, mənə nəyisə diriltmək, sağaltmaq, bilirsiniz, belə deyək də, heç mənim o fəaliyyətlərim olmasaydı belə, zaten mənə qarşı bu gözlənilən idi. Hansı ictimai fəalın heç bir fəaliyyətlə məşğul olmayan nə qədər gənclər şərlənib tutulubdur. Güya mənim hansısa bir fəaliyyətim olmasaydı, məni şərləməyəcəkdilər. Məni narahat eləyən bunlar deyil. Məni narahat eləyən bizim cəmiyyətimizin susqunluğudur. Məni narahat eləyən. Hökumət təbii, bu bunun mahiyyətidir. Bu eləyəcək, tutacaq, döyəcək, maşından da vura bilər, xəsarət də yetirə bilər, adam da göndərə bilər, nə bilim, evimə girəndə döydürə də bilər, güllə ilə də vurdura bilər. Kifayət qədər bizdə bu faktlar var. Güləliyevi maşın vurdu, vurdu. İnsan iflic vəziyyətdədir. Ziya Binyadovu öz podyezinə girəndə güllələdilər, öldürdülər, öldürdülər. Kimləri eləməyiblər? Mən bunları bilirəm, bunlardan qorxmuram. Məni qorxudan mənim cəmiyyətimin susqunluğudur. Təsəvvür eləyin, parlament seçkiləri olurdu. Seçkilərdə debat olur. Debatda elə adamları çıxardıb, elə təhqir edici ifadələr işlədirdilər ki, qarşı tərəfə. Biz hamımız otururuq evdə, buna baxırıq da, ailə var, uşaq var. Oradakı ifadələri uşaq soruşur ki, o sözün mənası nədir? Onu izah eləmək olmurdu. Prezident seçkiləri olurdu. Cəmil müəllimin o prezident seçkiliyi dövründə, namizədliyi dövründə sulka atılması, təhqir olunması, Əli Kərimliyə qarşı, digərlərinə qarşı. Mən o partiyaların üzvü deyiləm. Onlarla dostluğum da yoxdur. Onlarla nə bilim, haradasa bir tanışdığım da yoxdur. Salam əleykümüm də yoxdur. Amma bu tərbiyəsizliyə ki, cəmiyyət göz yuma-yuma gəldi. Sonunda gəldik nəyə çıxdıq? Yataq yerlərimizə kameranın qoyulması. Mən buna etiraz edirəm. Sən mənə şərləyib niyə tutursan? Sən mənə tutmaq istəyirsən, problem yoxdur. Mən gəlim, məni tut. Məni narahat eləyən, yenə deyirəm, mənə qarşı baş verənlər deyil. Məni narahat eləyən cəmiyyətdə insanların susqunluğudur. İnsanların bir parça çörəyə boyun əyməsidir. İnsanların zəlil günə qalmasıdır. İnsanlar çörəklə imtihana çəkilir. Söz deyən adamın çörəyini alırlar, işdən çıxardırlar, uşağını məktəbdən çıxardırlar, nə bilim, qohumlarını sıxırlar. Mənim özümdə tanıdığım insanlar var, heç biri mənə salam vermir, zəng eləmir, heç eləməsinlər. Axı, mən bunu özüm üçün eləmirəm. Cəmiyyət, nəyə görə mən Gürcüdən geri qalmalıyam, nəyə görə mən Ermənidən geri qalmalıyam, nəyə görə?
Siz qeyd etdiniz ki, yəni dünənki zəngdə konkret olaraq hər hansı bir hadisə haqqında deyil. Həmin hadisə haqqında, yəni olmuş hadisə, olmamış hadisə barədə cinayət işi açılıbmı və xitam verilibmi? Yəni onunla bağlı. Korrupsiya yəni, qarşı mübarizə idarəsində cinayət işi başlandı. Həmin o qondarma cinayət işi hansı ki mənə qarşı başlamışdılar, onu xitam elədilər. Rayonun prokuroru Natiq Əsədov məni görüşə çağırdı. Getdim, oturdum. Mənlə xeyli söhbət elədi. Üzrxahlıq elədi. Dedi, olub, bir səhifdir, oxumamışam, ittihamı gətiriblər, qol çəymişəm. Rayonun prokuroru deyir. Ondan sonra da baş prokurorluqda mənim, bax bu gördüyümüz ki var, bax bu gördüyümüz hamısı mənim dövlət başçısına, hüquq mühafizə orqanlarına, dövlət hakimiyyət orqanlarına, bütün dünyanın Azərbaycanda fəaliyyət görsədən səfirliklərinə etdiyi müraciətlərdir. Qiymət vermək istəmirdilər, baxmaq istəmirdilər. Ondan sonra mən müraciət elədim Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyinə. Özü də Fransa səfirliyi vasitəsilə. Nəsimi rayon polis idarəsinin rəisi məni adam göndərdi, qəbul elədi. Yaxşı, xoş danışdı. Xahiş elədi, dedi bu şeyləri eləmək lazım deyil. Rəhbərliyə məruz olundu. Müxtəlif instansiyalara məruz olundu və istintaq şöbəsinin rəisi və müstəntiqin barəsində cinayət işi başlandı və həmin müstəntiq ölkədən cinayət işi olula qaçdı getdi. Qaçdı getdi, hal-hazırda Amerikadadır, beynəlxalq axtarışdadır. Mənə verilən məlumata görə Binəqədir Rayon Məhkəməsinin qərarı ilə. Yəni sizin o məlum istefa bəyanatınızdan sonra yapın səhifələrində, eləcə də Facebookda, hökumətə yaxın digər səhifələrdə sizin haqqınızda belə məlumatlar yayıldı ki, dələduzluqla məşğul olub. Yəni bu ilk bəyanatdan həmin gündən sonra yayılmışdı. Onun barədə məlumatınız var idi mi? Mən kifayət qədər məlumatım var. Həmin şeydir, cinayət işi idarədə, Baş Prokurorluğun Korrupsiya Qarşı Mübarizə İdarəsində həvəsi olan, marağı olan, ictimaiyyəti həqiqətən inandırmaq istəyən ki, mən o yolda olan adamam, geçsin oradan qərarları götürsün, ictimailəşdirsin və orada yazılanları oxusun. Mənim heç bir, məni sadəcə olaraq, mənim Gürcüstanda fəaliyyət göstərdiyimə və müstəntiq özü mənə dedi ki, sən orada qazandığın pulla siyasi mühacirlərimizi maliyyələşdirirsən. Varmı elə bir siyasi mühacir? Bəlkə də indi bu sizin çəkilişdən sonra məni dinləyən olacaq. Mənim heç kimlə əlaqəm olmayıb. Sırf kommersiya fəaliyyəti ilə məşğul olmuşam və imkansız insanları, doğulduğum rayonda çörək tapmayan insanları gətirmişəm orada, bir parça çörək vermişəm. Mənimlə birgə fəaliyyət göstərən adam sadəcə nəzərdə tutduğu xeyri orada götürə bilmədi, gəldi, burada adam tapdı ki, hansı yolla məndən pul ala bilər. Yəni, çəkdiyi xərci ala bilər. Onu da Səbali Polis İdarəsində eləmişdilər. Mən də sual verirəm ki, mən nə etsəm də belə, hətta belə cinayət etsəm də, mən onu Gürcüstanda eləmişəm, oranın hüquq mühafizə orqanları var, dövlət orqanları var. Adam niyə gəlib 2016-cı ildən sonra 2017-ci ildə şikayət edir, özü də burada, Bakı şəhərində və Səbail rayonunda. Nəyə görə? Olmuyor baxı. Bax, bu mənim, bax, həmin o cinayət işinin, bax, o yazışmalarıdır. Lazım olsa indi vaxt aparan şeylərdir. Lazım olsa bunu bir-bir mən indi paylaşacağım, ictimailəşəcək. Siz həm də hüquqşünassınız, yəni hüquq təhsil almışsınız. Yəni mən o sualı verməliydim və indi yenidən verirəm. Hadisə olub Gürcüstanda, hadisənin baş verməsinə görə, əgər cinayət hadisəsi də olubsa, yəni cinayət işi Gürcüstanda başlamalı idi. Siz deyən kimi, buna səbəb nə idi ki, hadisə Gürcüstanda olub, cinayət işi burada başlanıb, xitam verilib, amma indi yenidən bu iş üzə çıxır. Nəinki xitam verilib? Həmin cinayət işi korrupsiyaya getdi. Korrupsiya o cinayət işinin əsasında istintaq şöbəsinin rəisi və müstəntiq barəsində cinayət işi başladı. Adam axtarışdadır rəsmən. İttiham elan olunması üçün axtarışa verilibdir. Və digəri də vəzifəsindən getdi həmin o törətdikləri o cinayətə qarşı. Mənim günahım, təqsirim varsa, mənim bu dəqiqədə gəlsinlər, tutsunlar. Yəni, burada belə aydın olur ki, yəni bu ittihamla, bu cinayət işini, yəni qapanmış cinayət işi ilə sizə heç nə edə bilməzlər. Sizdə belə bir təəssürat yarana bilərmi ki, yəni sizi hər hansı bir danışığa, söhbətə, sizlə hər hansı bir əlaqəyə, yəni onun üçün çağırırlarmı? Yəni, bunu bəhanədir. Belə
hallar olub, əvvəllər də olub. Yəni adamı çağırıblar ki, sənin haqqında cinayət işi var, gəl. Gedəndən sonra başqa söhbətlər eləyiblər. Lazım deyil, filan şey lazım deyil, bizimlə əməkdaşlıq elə. Bu versiya ola bilərmi? Yox, mən inanmıram məni kimsə əməkdaşlığa dəvət eləyə, çünki nə yaşım, nə ağlım, nə kamalım onlar onu bilirlər. İnsanı çağıran da bilir kimi çağırır. Artıq mən o bütün süzgəçlərdən keçmiş adamam. Yəni onu bir mənalı olaraq bilirlər ki, o danışıq yox, amma müxtəlif vasitələrlə mənə xəbərdarlıqlar göndəriblər. Hətta bəzi adamlar mənlə görüşüblər ki, heç nə lazım deyil, yazma. Mən necə yazmaya bilərəm? Mən necə deməyə bilərəm? Mən necə danışmaya bilərəm? Mən insanam axı. Mən kölə deyiləm. Mən insanam. Mənim gözümün qabağında ziyalılara qarşı, fəal vətəndaşa qarşı nə problemlər yaranır? Mən bu cəmiyyətin üzvü deyiləm. Mütləq ona münasibət bildirəcəm. Məni tutub içəri atsalar da, orada da mən haqsızlıq görsəm, ona da münasibət bildirəcəm. İkincisi də yenə deyirəm, o qondarma, o saxta cinayət işindən bağlı məndən dövlət orqanları xahiş eləyiblər ki, bunu ictimailəşdirmə. Siz bir dəfə rast olmuşsunuzmu, mən şəxsi maraqlarımla bağlı hansısa bir kanala çıxam və yaxud da hansısa bir yazımı paylaşam. Şahid olmuşsunuz, elə bir fakt var. Mən ancaq münasibət bildirmişəm. Əli Kərimlinin avtobusda şəhərin mərkəzində gəzdirilərək döyülüb işgəncə verilməsinə, mən münasibət bildirmişəm siyasi məhbuslara, mən münasibət bildirmişəm şəhid ailələrinə qarşı olan haqsızlığa, mən münasibət bildirmişəm qazilərə qarşı olan haqsızlığa, mən münasibət bildirmişəm Tofiq Yaqubluya qarşı olan vicdansızlığa və mən münasibət bildirmişəm Cəmil Həsənliyə qarşı olan əxlaqsızlığa. Mənim özümü nədənsə duru çıxartmağıma mənim kifayət qədər imkanlarım var idi ki, mən sizə izah edirəm ki, cinayət işindən bağlı rayon prokuroru, polis idarəsinin rəisi, müxtəlif instansiyalar, Daxili İşlər Nazirliyinin rəhbər vəzifəli şəxsləri mənlə görüşüblər. Mənə deyiblər ki, bu bir səhvdir olub və səhv eləyən adamı məsuliyyətə cəlb eləyiblər, adam rəsmən axtarışdadır. Belə bir sual da meydana çıxır. Tutaq ki, cinayət hadisəsi olub, heç Gürcüstanda olmayıb, Azərbaycanda olub, cinayət işi də qapadılmayıb, xitam verilməyib, açıq saxlanılır və siz də yapın üzvüsüz. 5 ildir, tutaq ki da deyirək, cinayət işi açıqdır, 5 ildir yap üzvü kimi siz cəlb olunmursunuz, heç bir polis rəisi və yaxud da prokuror işçisi sizi çağırmır. Amma yapdan istifa verən kimi bunları yanına düşür. Xahiş edirəm, buna münasibət bildirəsiniz. Yəni, belə hallar əvvəllər də olub. Adam uzun müddət hakimiyyətdə olub, hər hansı bir cinayət işi yadına düşmür, heç kimi. Amma yapdan çıxandan sonra, vəzifədən çıxandan sonra belə hallar olub. Təbii ki, bu gözlənilən idi. Yenə deyirəm ki, elə bir ümumiyyətlə o qondarma cinayət işi olmasa da belə hər hansı bir vasitə ilə mənə qarşı nəsə fikirləşməli idilər. Mümkün deyildi bu. İndi bax belə deyək də siyasi fəaliyyətdə olan insanlarımız var. Götürək Fuad Qəhrəmanlını götürək. Fuad Qəhrəmanlının təqsiri nədir? Fuad Qəhrəmanlı biznesmen olur, olmayıb, iş görüb, görməyib, kommersiya fəaliyyəti göstərməyib. Fuad Qəhrəmanlığı nəyə görə tutmuşdular? Və digər onun kimi insanları nəyə görə tutmuşdular? Siyasi fəaliyyətinə görə. Deməli, nəsə tapa bilərdilər də. Məndə də bu, bilirsiniz, yenə mənə yazıb, o məni yazıb, o məni, mənim ictimaiyyətdə baş verən o tərbiyəsizliklərə, o mənəviyyatsızlıqlara, o qanunsuzluqlara qarşı münasibət bildirəndə kimsə məni nəyəsə təhdid edirsə, gecə-gündüz eləsin. O məni qətiyyən narahat eləmir. Vicdanım qarşısında, bir də Allahım qarşısında tərtəmizəm. Ona görə mənə narahat eləmir və mən o detallara, o elementlərə qiymət vermək istəmirəm. Mən nəyə qiymət verirəmsə, mən onu sizə dedim. Və dələduzluq bilirsiniz nədir? Dələduzluq ölkənin pulunu xaricə daşımaqdır. Dələduzluq insanların haqq səsini dünyaya bildirilməməsi üçün haqq səsinin Avropalı deputatlara qonaqlıq vermək, onlara hədiyyələr etmək, onlara bəxşeyişlər etmək, onlara milyonlarla pul verməkdir dələduzluq. Fikrim çatdı, dələduzluq budur. Mən getmişəm, Gürcüstan dövlətində kommersiya fəaliyyəti ilə məşğul olmuşam. Orada da hər şey güzgü kimidir. Orada
adi sıravi bir işçiden rəhbər işçiyə qədər şirkət işləyirsə, hamısının vergisi var, sosial təminatı var, öbürsü var. Özü də sistem elə qurulubdur ki, orada. Yəni, orada sən nəyisə artıq əski eləyə bilməzsin. Sadəcə adam nəzərdə tutduğu gəlirlə razılaşa bilmədi. Razılaşa bilmədi, gəldi. Şikayət eləmisən, pul istəmisən, şərrəmisiz, çağırıb bacımı qorxutmusuz, özümü saxlamışsınız padvalda, bacımın vasitəsilə evimi satdırmışsan, əlindən almışsan pulu, indi nədən şikayət eləyirsən məndən? İndi nədən şikayət eləyirsən? Siz həmin adamın adını niyə açıqlamaq istəmirsiniz? Kimdir? Həmin adam mənə dünən idarədən deyilənə görə Usubov adında biri olub, yenə deyirəm, mən orada konsaltik fəaliyyəti ilə də məşğul olmuşam. Çox adamlarla münasibətim olub. Çox adamlarla. Hədsiz dərəcədə çox. Əksəriyyətdə azərbaycanlılar olub. Mən onlarla istəmişəm ki, onlara nəsə dəstək olam. O da Usubov Mahiyyəddin adında bir nəfər olub. O da mənə özü demişdi ki, mən Siracəddinin xalası oğluyam. Saatının yoxsa haransa icra başçısıdır. Bəs mən onunla şərikəm, yoxsa onun xalası oğluyam və mən onun işlərini görürəm. Gəlmişdi, orada da bir-iki dənə iş istədi, mən də o iki işdən bir iş təşkil eləyə bildim. O işlə də birgə fəaliyyət haqqında müqaviləmiz oldu. Müqavilə ilə də işlədik, işi gətirdi, 70%-nə çatmamış, işi qoydu, ümumiyyətlə qaçdı Gürcüstandan. Və onun bütün xərcini mən çəkdim, mülk orada, həmin bina orada, həmin binanın sahibləri orada. Yenə deyirəm, Tiflisdə Amerika səfirliyindən üzbəüzdür həmin bina. Mən onu eləmişəm, onun təmirinin hamısını üzərimə götürdüm, mən elədim. Onun hamısının xərcini mən çəkdim. Adam gəlib bura, burada da əlaqə tapıb. İstintaqdan da Vüqar Abbasov deyib ki, mənim atam generaldır, MTN-də işləyir. Mənim kəsdiyim başına sorğu sualı yoxdur, bunların hamısını sonra mənə deyiblər. Pul alıblar qarşı tərəfdən və mənə qarşı o işi görüblər. İş oradadır, kimə maraqlıdırsa geçsin, qaldırsın, oxusun, baxsın. Orada zərrə qədər mənim günahım olsa, mən çıxıb xalqın qarşısında özür istəyəcəm ki, mən ictimaiyyətə yalan məlumatlar vermişəm. Cinayət işi bizdə deyil, mənim evimdə deyil. Mənim arxivimdə deyil, cinayət işi dövlətin idarəsindədir. Maraqlı tərəf də məni mövqeyimə görə, məni şantaj eləyən adamlara da dövlət, yəni hökumət, təbii ki, şərait yaradacaq ki, nəsə tapsınlar. Qoy şərait yaratsınlar, gütsün, götürsün, cinayət işini oxusun. Hər bir səhifəsini, hər bir hərəkəti orada ictimailəşdirsin. Baxaq görək kimdir günahkar və dələduzluğu kim eləyibdir. Hökumət məndən xahiş edir ki, dayan, mən çıxmaq istəyirdim Avropa məhkəməsinə qədər. Sonra fikirləşdim ki, şəxsi işimə görə, onsuz da Azərbaycan dünyada biabır olunmuş, rüsvay olunmuş bir ölkədir. Azərbaycan adını xarici ölkədə çəkmək utanç vericidir. 2016-cı ilin sonlarında Cənubi Amerikaya getmişdim. İnandırım sizi, oradakı ölkələrdən birində oldum. Çilidə idim. Onların, belə deyək də, onların deputatı kimi bir nəfər var idi. Mən onunla görüşdüm. Azərbaycan deyəndə mənə bir-iki dənə faktlar dedi, mən dəhşətə gəldim. Mən utandım sanki deməyimə ki, mən azərbaycanlıyam. Dəhşətə gəldim. Ona görə mən onu məndən xahiş elədilər. Mən bunu bu dəqiqədə ictimailəşdirə bilərəm, şəxsi işimi Avropa məhkəməsinə də verə bilərəm, sığınacaqda ala bilərəm. Yolum da açıq idi, heç kim də mənə heç nə eləyə bilməzdi, mən ölkəmi, vətənimi tərk eləmədim. Mənə belə şeylərlə şantaj eləmək lazım deyil. Eləmişəmsə də, əcəb eləmişəm, məni narahat eləyən, yenə deyirəm, ictimaiyyətin, xalqın susqunluğudur, xalqın baş verənlərə məyussasına baxmasıdır, insanların adekvat reaksiyasının olmamasıdır və insanlara qarşı olan tərbiyəsizlikdir. İndi sizin növbəti planınız nədir? Yəni, çağırışa gedəcəksinizmi və yaxud da kimlə gedəcəksiniz? Bu barədə tək getmə, yəni müəyyən hiss olunur ki, təhlükə var. Tək gedəcəksiniz, yoxsa vəkillə? Təhlükə daim olub məndə. Daim olub. Mən təhlükəni hiss eləmişəm. Son vaxtlar, təxminən sizə deyim, son 15-20 gündə tanımadığım adamları da görürəm. Eyni adamı dəfələrlə də görmüşəm. Yəni, belə faktlar İctimaiyyət üçün yenilik deyil, qaranlıq deyil. Bu təkcə mənə yox, söz deyən adamların hamısına qarşı olub. Bu yaxınlarda da Bakı Şəhər İcra Hakimiyyətinin yanından gəlirdim. Bir nəfər məni düz blokuma qədər müşahidə elədi. Mən bloka dönəndə mənə dedi ki, özündən ehtiyatlı ol, döndü. Mən də evə girmədim, bloka girmədim, qayıtdım onun arxasınıza. Bizim evin o biri başında arka fason bir şey var, oradan küçüyə çıxılır.
çıxanda gördüm bir dənə Audi markalı maşındır. Döndü, arxaya mənə baxdı. Mən ona əlimi belə elədim ki, yəni mən səni tanıyıram. Sən mənim blokumda vurub öldürə də bilərsən. Baxı, mənim ölməyim bu hökumətə nəsə verəcəksə, bu xalqı dəyişəcəksə, vallahi ona razıyam. Amma yatağımıza kamera qoymasınlar. Ayaq yoluna kamera qoymasınlar. Qadınlarımızın, qızlarımızın, gəlinlərimizin getdiyi o gözəllik salonlarına kamera qoymasınlar. Bu nə kişiliyə yaraşandı, nə insanlığa yaraşandı, nə siyasətçiyə yaraşandı. Sağ olun, çox sağ olun.